Vətən müharibəsinin qəhrəmanlarından biri də 19 yaşlı əsgər Ramiz Quliyevdir. O, bir çox döyüşlərdə şücaət göstərib, yaralanıb. Hətta sağ olduğu halda şəhid xəbəri belə yayılıb. Unikalor xəbər verir ki, Ramiz Quliyev bugün xidmətini başa vuraraq tərxiz olunub. Qazimizin anası Gülçin xanım açıqlamasında sevincinin yerə göyə sığmadığını dilə gətirib. Onu qarşında görmək möhtəşəm istəyir. Bunu sözlə ifadə edə bilmirəm. Allah Ramizi üçüncü dəfə bizə bəxş etdi. O xəstəxanada olarkən şəhid xəbərini yaymışdılar. Özümə gələ bilmirdim. Ancaq Ramiz özü mənimlə əlaqə saxladı ki, hər şey qaydasındadır. Tək mən yox, bütün el-oba onun yolunu səbirsizliklə gözləyirdi, deyə o bildirib. Türkiyəyə gedən azərbaycanlı Elməddin Məmmədov üzmək üçün qayıqdan tullandığı Sazlı Dərə su anbarında boğularaq ölüb. 2 saatlıq axtarışdan sonra 20 yaşlı Elməddin Məmmədovun cansız bədəni tapılıb. Unikalorqun ailə yaxınlarından aldığı məlumata görə Elməddin Məmmədov Türkiyəyə iş üçün yollanıbmış. Bildirilir ki, cəmidə Elməddin Məmmədovdan başqa 8 nəfər olub. 2 nəfər hazırda İstanbuldakı polis bölmələrinin birində saxlanılıb. Digər şəxslər isə hadisənin baş verdiyi ərazidən qaçıb. Faktla bağlı araşdırma aparılır.